Aksafar rayonuna səfəri zamanı Prezident İlham Əliyev Aşağı Göyçəli kəndinə gəldi. Burada dövlət başçısı Poylu, Xətai, Yenigün və Aşağı Göyçəli kəndlərini birləşdirən yolla bağlı stendə baxdı. Yolun ümumi uzunluğu 7,5 kilometrdir. Yol qısa müddətdə müasir tələblər səviyyəsində çəkilib. Yolun əhatə etdiyi kəndlərdə 1528 ev təsərrüfatı var. Prezident İlham Əliyevə gələcək yol layihələri haqqında da məlumat verildi. Dövlət başçısı Poylu, Xətai, Yenigün və Aşağı Göyçəli kəndlərini birləşdirən yolun açılışında iştirak etdi. Sonra Prezident İlham Əliyev Poylu, Xətai, Yenigün və Aşağı Göyçəli kəndlərinin sakinləri ilə görüşdü. Dövlət başçısı indi ən müasir standartlara cavab verən bu yolun bir neçə kəndi birləşdirdiyini deyərək, ölkədə bütün kənd yollarının abadlaşdırılması prosesinin aparıldığını vurğuladı. Sakinlər də çəkilən yeni yola görə təşəkkürlərini bildirdilər. Sonra xatirə şəkli çəkdirildi.